gəlmişdim. Açıq xəbər komandası olaraq Fransanın Nantes şəhərindəyik və ötən gün bu şəhərdə 17 yaşlı gənc fransız polis tərəfindən avtomobilində güllələnərək öldürüldü və nəticədə ötən gecədən bu günə dək bu ərazidə böyük ixtişaşlar baş verdi. Nəticədə gördüyünüz kimi Nantes şəhərində yaranan mənzərə bu vəziyyətdədir. Qeyd etmək istəyirəm ki, biz bu ərazidə çəkiliş etdiyimiz zaman tanımadığımız şəxslər tərəfindən təxminən onlar 7-8 nəfərdən ibarət olardılar. Bizə hücum elədilər və nəticədə operatorum Oktay Qasımova mənə hücum edərək əlimizdə olan fotokameranı bizdən alıb həmin qarşıda gördüyümüz binaya tərəf hərəkət elədilər. Biz onların arxasına gedərək kameramızı tələb etsək də bizə bildirdilər ki, üzərimizə silah çəkib bizə bildirdilər ki, bir adım da atsaq biz sizi bu ərazidə güllələyəcəyik. Bir ilk məsələ ki, bütün bu baş verənlər isə Macronun Londra şəhərində, xüsusən də burada yaşayan insanlara qarşı göstərdiyi diqqətsizlik, onların problemlərinə fransız qalması bu insanların artıq bu vəziyyətə gəlib çıxmasına səbəb olub. Geçdim.